Fala inanma deyir ama falsız da kalma. Bu deyim ona göre deyilib ki, yani fal, bürc, hamısı boş şeydir. Buna sadece eğlence kimi yanaşmak lazımdır. Yoxsa məsələn, bürclere göre hayatımızı qursaq sözün həqiqi mənasında hayat məhv olar. Tutaq ki, bürclər deyir, bugünkü günün ağır keçəcək. İndi gəl evdən çıx, işin gücündə qalsın kənarda. Baxın, bu səbəbdən bürclərin vədləriylə hərəkət etmək kobud da olsa deyəcəm, ağılsızlıq olar. NASA'nın paylaşdığı yeni bürclər xəritəsində 13-cü bürc, ilan tutan bürcü də əlavə olunub deyirlər. Təqvimə əsasən ilan tutan bürcü noyabrın 29-u, dekabrın 17-si tarixlərinə əhatə edir. Hər kəs də sual yaradan yeni bürclə bağlı mütəxəssislərin fikrini eşitək, görək bu nə məsələdir. Xərçə ilə oxatan bürcü arasında, yəni 30 noyabr, 17 dekabr tarixlərini əhatə eləyən ilan tutan bürcü altında doğulanlar hər iki bürcün xüsusiyyətlərini daşıyır. Astroloqlar belə deyir, amma yeni bürclə bağlı iddialar yeni deyil. İlan tutan bürcü ilə bağlı ilk xəbər ötən əsrin sonlarında yayılmağa başlayıb. 77-ci ildən başlayaraq günəşin istiqamətində bir balaca meyillilik kəşf edib astronomlar və belə müşahidə ediblər ki, günəş sistemi bütün səyyarələri ilə 13-cü bürcün yanından da keçir. 13-cü bürc ilan tutan bürcü adlanır. Bu məlumatın yayılması müxtəlif cür əks-səda verir. Bəzilər deyirlər ki, mən indi hansı bürcdən oldum və məni nə gözləyir. 77-ci ildən sonra dünyaya gələnlər əlbəttə ki, həmin cədvəl üzrə baxsınlar ki, hansı bürcə aiddirlər. Bürclərdən bağlı düşüncələr təbii ki, fərqlidir. Az sayda insan astroloji proqnozları ciddi qəbul edir. Yaxınlarınızda o tarixlərdə doğulan var, anadır? Var, var. Biraz oxşayır, ilan kimi. Düzü inanmıram, ancaq baxdım, gördüm, uyğun gəlir ilan bürcünə o adam. Oxatan bürcəm özümdə. Yəni, təzə deyilən məlumata görə ilan bürcü olmuşam. Mənə görə 12 ay varsa, 12 dənə də bürcü olmalıdır. Tanışlarınızda kimsə var o tarixlərdə, Anadolu'da, noyabr, solu, dekabr, ortalar? Var, atam da var, dekabrın 16-sı. Amma yəni o da sırf ox atan bürcünün xasiyyətlərini daşıyır. Psixoloqlar insanları bürclərlə bağlı proqnozlara aludə olmamağa, buna sadəcə əyləncə kimi yanaşmağı tövsiyə edir. İnsan həyatını astroloji proqnozlarla qurmamalıdır. Əgər insan xarakteri belə formalaşıbsa, bir anda çıxan bürc təbii ki, onun xarakterinə təsir eləməyəcək. İnsanlar bu qorxutmasın. Mütləq şəkildə mənim xarakterim dəyişəcək, mən buna uyğun olacağam. Siz baxın, elə olur ki, ailədə eyni bürcdən olan 3 insan olur, amma tamam fərqli xarakterdə. Bürcün proqnozuna köklənərək ya bu uyğun gələcək, ya uyğun gəlməyəcək, insanın içində başqa inamsızlıqlar yaranır və sanki insanı ruhdan salır. Qısaca bürclərin verdiyi vəədlər onların doğru olacağı anlamına gəlmir. Psixoloqların əsas tövsiyəsi neqativ fikirlərdən uzaq olub, müsbət auraya köklənməkdir. Necə deyərlər, pis düşüncə mənfini, yaxşı düşüncə isə müsbətləri çəkər. Ülkər Əliyeva, Şəhriyar Əhmədli, Şəlalə Ağaşirinova, ATV Xəbər.